Baş prokurorun birinci müavini Rüstəm Usubov Ağstafada 4 nəfərin ölümü ilə nəticələnən dəhşətli hadisəyə münasibət bildirib. O bildirib ki, vəzifəli şəxslər vaxtilə həmin ailələrlə ciddi söhbət apararaq onları barışığa dəvət edib. Hətta zamanında buna nail olunub. Ancaq aradan uzun müddət keçməsinə baxmayaraq Elnur Süleymanov qisas almaq niyyətinə düşərək cinayəti törədib. Hüquq mühafizə orqanlarının əməkdaşları, yerli icra strukturunun əməkdaşları, Azərbaycan Respublikası prokurorluğun şöbə rəisi, rayon prokuroru, rayon polis rəisi, digər vəzifəli şəxslər demək bu ailələrlə çox ciddi söhbətlər aparmışdır və bu ailələri sülhə dəvət etmişdir ki, bu ailələr münaqişəni dayandırsınlar, bu nəsil davası, nəsil mübahisəsi aradan götürülsün. Azərbaycanda namus və digər əsaslarla törədilən qəsdən adam öldürmə cinayətləri ilə bağlı daimi təhlillər aparlar. Rüstəm Usubovun sözlərinə görə, Azərbaycanda qətl hadisələrinin sayı ildən ilə azalar, cinayətlərin üstünün açılma faizi isə çoxalar. Rüstəm Usubov həmçinin cəbhədə Ermənistan silahlı qüvvələri tərəfindən ordumuzun əskəri və zabitlərinin öldürülməsi, həm də işğal altında olan torpaqlarda sərvətlərimizin talan edilməsi ilə bağlı cinayət işlərinin açıldığını da bildirdi. Hər o sərvətlərimizi talayanlar, şirkətlər barədə cinayət işləri vardır və o işləri biz aparırıq, sorğular edirik, xarici dövlətlərə sorğular edirik. Ora qanunsuz gəlib gedən şəxslərə, vəzifəli şəxslər barəsində cinayət işləri qaldırırıq və onların məsuliyyət məsələsini həll edirik. Baş prokurorun birinci müavini qeyd etdi ki, bütövlükdə hər bir hadisə ilə bağlı cinayət işi başlanır.